Zaqatalada qeysəriyyə əməliyyatından sonra ananın ölümü ilə bağlı cinayət işi açılıb. Rayonun Çökəyoba kənd sakini 28 yaşlı Rəna Ramazanovanın martın 21-də saat 14 radələrində Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsində ölməsi faktı ilə bağlı cinayət məcəlləsinin 314.2-ci maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə zəruri istintak tədbirləri davam etdirilir. Xatırladaq ki, Rəna Ramazanova uşaq dünyaya gətirmək üçün martın 18-də Zaqatala rayon mərkəzi xəstəxanasının doğum şöbəsinə müraciət edib. Həmin gün Zaqatala rayon mərkəzi xəstəxanasının doğum şöbəsində Rəna Ramazanovanı müayinə edən ginekoloq həkim Rəna Sultanova ona martın 19-da qeysəriyyə əməliyyatı ilə uşaq dünyaya gətirmək lazım olduğunu bildirib. Əməliyyatla qız uşağı dünyaya gətirən Rəna Ramazanovanın əməliyyatdan bir gün sonra dözülməz ağrılar başlayıb. Lakin həkimlər xəstənin yaxınlarına ciddi bir hal olmadığını bildiriblər. Qadının vəziyyətinin ağırlaşdığını görən həkimlər martın 21-i səhər saatlarında Rəna Ramazanovanı reanimasiyaya yerləşdiriblər. Bundan bir neçə saat sonra ana dünyasını dəyişib. Mərhumun yaxınları qadının ölümünə həkim səhlənkarlığının səbəb olduğunu iddia edirlər. 18-i xəstəxanaya getdik, müayinələrdən keçdik. Dedilər ki, 19-u gəlin, kesir eləyəsiyik. Getdik, 19-u kesir olundu. Kesirdən çıxan gündən deyir ki, ağrı var, ağrı var, ağrı var. Hər gün ağrı kəsici vururlar, deyirlər ki, köktü, çapıqlar var qarnında. O çapıqlara görədir. 3 dəfə gecə saat 2-nin yarısında getmişəm ora. Deyiblər, imkan yoxdur, keçməyə imkan yoxdur. Dedim, bir dəfə görürüm, çıxım da. Mən iki uşağım yetim qalıb. Birini 6 yaşı olacaq, biri də təzə doğulub. Onların məsuliyyəti kimdə olacaq bə? Onlar yetim qaldı, kim baxacaq onlara?